20 yanvar Azərbaycan tarixinə həm şərəfli bir gün, qəhrəmanlıq tariximizin bir səhifəsi, həm də böyük bir faciə kimi düşüb. Mən o günlərin həm faciəli tərəfini görmüşəm, həm qəhrəmanlıq tərəfini. O günlərin iştirakçısı olmuşam. Ona görə bugün bütün yaşadıqlarımız, o günlərdə yaşadıqlarımız hamısı gözümün önündən keçir. 20 yanvar əslində Sovet hökumətinin, Sovet hakimiyyətinin Azərbaycana dərs vermək istəyindən doğmuşdu. Azərbaycanda xalq ayağa qalxmışdı. 1988-ci ildən başlayaraq meydanlar dolub daşırdı. 18 günlük meydan epopeyasının aparıcılarından biri mən olmuşdum. 89-cu ildə mitinglər davam eləmişdi və 89-un sonunda nəhayət xalq Moskvanın tutduğu xəyanətkar mövqeyi görüb Güney Azərbaycandan sərhədləri sökmüşdü, Naxçıvanda, Cəlilabadda. Və bu, təbii ki, Moskva mətbuatında çox böyük reaksiya vermişdi ki, Azərbaycan, deməli, xalq hərəkatının üzvləri SSR-nin sərhədlərini dağıdırlar, Azərbaycanı SSR-dən qoparmaq istəyirlər, Azərbaycanda müstəqil dövlət qurmaq istəyirlər. Beləliklə, Moskvada Azərbaycana bir dərs vermək, Azərbaycanın gözünü qorxutmaq və bu yolla SSR-nin başqa bölgələrində artıq yüksələn Milli Azadlıq Hərəkatının hərəkatlarının belə deyək ki, qarşısını almaq istəyirdilər. Bu proses əslində 88-ci ildə də ola bilərdi. 88-ci ildə də qoşun meydana yeridilmişdi, amma o vaxt xalq həmin qoşunu sakit qarşılamışdı, tankların lülələrinə qərənfil taxılmışdı, Əfqan əsgərlərimiz çıxmışdılar öz müxtəlif yerlərdən gələn hərbiçilərlə dostlaşmışdılar, yoldaş kimi söhbətlər eləmişdilər və meydanda qan tökülməmişdi. Amma 90-cı ildə artıq Bakıda köhnə Sumqayıt hadisələrini təkrar eləmək şəraiti yaranmışdı. Çünki Ermənistandan köçürülən 10 minlərlə insan yersiz-yurtsuz gəlib Bakıya dolmuşdular. Bakıda da ermənilər, ruslar arın-arxan yaşayırdılar. Ruslar yenə də yaşayır. Amma ermənilər, yəni bir tərəfdən bizim torpaqlarımızı ələ keçirmək, torpaqlarımızı işgal eləmək istəyirlər. Bir tərəfdən Ermənistandan Azərbaycanlıları qovublar. Bir yandan da Bakıda arxayın yaşayırlar. Üstəlik, bütün dünyaya bəyan eləyirlər. Güya Bakıda ermənilər sıxışdırılır. Və bunun üçün də ola bilsin ki, elə həm köhnə Moskva KGB-sinin əli ilə bir neçə belə hadisə də törədilir. Bir təxribat törədilir, təxribat xarakterli hadisələr ki, fakt olsun və bu da bir bəhanə olsun qoşunun Bakıya girməsinə. Beləliklə, müxtəlif istiqamətlərdən deməli, bəhanələr toplanmışdı. Sərhəd hərəkatı, deyək ki, ermənilərin Bakıda sıxışdırılması, SSR-nin dağıdılmasına cəhd, Azərbaycanın müstəqillik istəyi və üstəlik Bakıda bizim xalq hərəkatında da bir iki tərəlik yaratmışdılar. Onun bir tərəfi silahlı mübarizə tərəfdarı idi. Əgər sərhədlərdə olsa, bu erməni işqalına qarşı silahlı müqavimət olsa, bunu başa düşmək olar. Amma Bakıda təbii ki, buna ehtiyac yox idi. Və mən şəxsən buna qarşı o vaxt sözümü də demişdim. Əgər ölkə rəhbərliyi Azərbaycanı müdafiə eləmək istəyirsə, özünün polisi var və gücü də var, hərbi hissələri var. Zəhmət çəksin o polisini, o vaxt milis idi, göndərsin Xankəndinə, göndərsin sərhədlərimizə, Azərbaycanı müdafiə eləsin. Xalq hərəkatına belə bir şans verməklə əslində bizi tora salırdılar, hədəfə çevirirdilər ki, güya xalq hərəkatı silahlanıb. Və ordu Bakıya girəndə bu bəhanəni təsdiq edin, bu bəhanəyə haqq qazandırmaq üçün əslində bir sıra evlərin üstünə elə Moskva tərəfindən silahlılar yerləşdirilmişdilər ki, sanki onlar orduya müqavimət göstərir və orduya güllə atırlar. Belə bir mürəkkəb şəraitdə Moskva öz əlində olan bütün hərbi gücləri havadan, qurudan, sudan Bakıya yönətdi, Bakıya
əslində bir yad ölçüyə, bir düşmən ölçüyə hücum kimi bir hücum başlandı. Halbuki Bakı 2. Dünya Savaşında faşizmə qarşı mübarizədə SSR-ni xilas eləmişdi. Bakının nefti xilas eləmişdi SSR-ni. Əslində bunu hər kəs bilir. Buna görə minnətdar olmağa əvəzinə, Bakıya qəhrəman şəhər adı vermək əvəzinə, Bakıya bir düşmən şəhəri kimi hücum olmuşdu. Və hücuma başçılıq edən kimlərdir? Moskvadan gəlmiş, deməli, hərbi maşının bütün rəhbərləri, Yazov, Bakatin, nə bilim, başqaları, Razumovski, başqaları həm siyasi rəhbərlikdən, həm hərbi rəhbərlikdən gəlib, Bakıda 10 gün əvvəldən burada hazırlıq görürdülər. Yalandan da televiziyaya çıxıb, Razumovski hər dəfə deyirdi ki, ordu Bakıya yer edilməyəcək. Ordu güya sərhədlərə və yaxud Dağlıq Qarabağda SSR-i qanunlarına tabi olmayan erməniləri yerində oturtmaq üçün gedəcək. Amma niyyət ayrı idi. Niyyət əvvəldən də bilinirdi. Əslində, Qarbaçovun Moskvaya hücum taktikası bəlli idi. Müəyyən dairələrdən biz bunu bilirdik. Əslində, deyək ki, Çexoslovakiya, Macaristan, Almata, Tiflis, Vilnius hadisələrindən sonra Bakıda belə bir hadisə üçün ordunun buraya yer edilməsinə bəhanə yox idi. Amma bu, deməli, İşğalçı rejimə, köhnə rejimə bəhanə lazım deyildi. Onlar bəhanəni özləri uydururdular. 20 yanvarda təxminən 146 adam bizə məlum olan insan öldürüldü. 800-ə yaxın insan yaralandı. Mindən çox itkin vardı. O vaxt deyirdilər, hətta evlərə girib uşaqları güllələyirdilər. Dənizə tökülən göy insanlar var idi. İndi bunların hamısı dəqiqləşdirilməlidir. Və son dərəcə böyük bir riyakarlıq və vəhşiliklə adamlara tankları və hərbi texnikanı evlərin üstünə, maşınların üstünə, insanların üstünə sürürdülər və o tankların üstündə oturan uzun saçlı, deməli gözləri hədəqəsindən çıxmış, vəhşiləşmiş əsgərlərin bir çox əslində Quzey Qafqaziyadan tutulmuş ermənilərdir, erməni muzluları idi. Erməniləri gətirmişdilər bizim üstümüzə. Mənim o dəfin günləri, sonra dəfin günü mən qəbristanlıqdaydım, 7-sində də, 40-ında da oradaydım. Bir çox bizim xalqımıza şöhrət gətirən səhnələrin şahidi olmuşdum. Sonradan Amerika mətbuatı, Avropa mətbuatı, müxtəlif dünya ölkələrinin qəzetləri çox açıq yazırdılar ki, bu, Azərbaycan xalqının qəhrəmanlıq səhifəsidir. Bu, SSR-nin dağılmasına start verən bir hadisədir. Bu, Sovet ordusunun vəhşilik örnəyidir, vəhşiliyini göstərir. Xalq bunu qəhrəmanlıqla qarşıladı, bu hücumu və şübhəsiz ki, bundan sonra Azərbaycanın müstəqilliyidə gedən yollar açıldı. Yəni, belə bu cür xarici mətbuat bu cür qiymət verirdi. 19-unda artıq ordunun girəcəyi bəlli idi. Bütün günü xalq cəbhəsinin idarəyyətində biz bunu müzakirə elədik. Nə eləmək olar? Artıq xalqı barikadalardan, küçələrdən geri çağırmaq mümkün deyil. Əksinə düşüb şəhərin müxtəlif yerlərindən insanları ora dəvət eləyirlər. Tezdən saat 5-də durdum, bir də gəldim və Köroğlu o vaxt ki, Nəzbiyev metrosunun yanına çıxdım ki, şəhərə doğru xalq cəbhəsinin qərargahına gəlim. Küçədəki mənzərə yəni, məni dəli elədi, hönkürə-hönkürə gəlirəm, maşını da sürə bilmirəm. Təsəvvür eləyin ki, bütün ətraf dağılmış, küçə elə bil ki, deməli, o müharibə bir ordu gəlib, təbii ki, ordu keçmişdi, amma yəni, sanki aylarla burada müharibə, savaş olub. Amma həm də o yollara yol boyu ta Bakının mərkəzində kimi qərənfillər düzülmüşdü. Cəmaat necə vaxt tapmışdı? Bazara gələn insanlar bütün qərənfillərini o yollara düzmüşdülər. Həmin gün təcili mən oradan sonra getdim Bakı şəhər icra hakimiyyətinə ki, həm dəqiq öyrənək nə qədərdi ölənlər. Sonra Semaşka, o vaxt Semaşka xəstəxanasına getdim, yaralıları gördüm nə. Və Bakı şəhər icra hakimiyyətində harada dəfn eləyəcəyik, onu müzakirə elədiyim, mənim yadımdadır ki, Ədalət Bakı şəhər icra hakimiyyətinin sədri mavini, onunla biz getdik. İndiki şəhidlər xiyabanına mənim təklifim vardı ki, orada dəfn olsun. Maraqlıdır, amma gedəndə gördüyü bir neçə insan əllərində bel gəliblər artıq orada. Deməli, öz könüllü şəkildə orada məzarları qazırlar. Həmin gün Milli Məclis yığışdı, gecə sabaha kimi müzakirələr getdi. Bir, bu faciəni və işğalı
değerlendiren, istintak işi yaparan bir milletvekillerinden ibaret bir komisyon ve içtimaiyetin nümayəndələrindən bir komisyon yaradıldı. Ben o komisyonun üzvüydüm. Deməli, müstəqil Azərbaycan deputat blokundan 3 nəfər ora seçildi. Ben, Tamerlan Qarayev ve Tofiq Qasımov. Biz neçə ay bu məsələni araşdırdıq. 60'a yaxın kaset yazılmışdı Moskvada və burada vəzifə sahiblərinlə söhbətlər oldu. Nə qədər sənədlər yığılmışdı. Və komissiya akademik Mütəd Abbasov rəhbərliyi eləyirdi. Sonra təəssüf ki, bu məsələ yekunlaşanda o vaxtki hakimiyyət niyə başa düşmədim, niyə belə oldu? Məmmalı şəkildə o kasetlər, o çəkilən lentlər və bizim topladığımız materialların çox böyük bir hissəsi yoxa çıxdı. Sonra ben Avropaya getdim 90-cı ildə, burada fövqəldə vəziyyət idi. Bu barədə danışmaq olmazdı, televizorlar susurdu və s. Avropada deməli çoxlu görüşlərimiz oldu. Almaniyada, Belçikada, Hollandiya, Azəriyə hürriyyət çıxışları ilə orada mitinglər, şüarları ilə mitinglər keçirilmişdi. Və indi yadımda deyil, hər halda 15-20 şəhərdə çox möhtəşəm görüşlərimiz oldu. O görüşlərdə bütün Avropada yaşayanında bizim diaspor yox idi. Avropada yaşayan Türk diasporunun üzvləri, Türkiyədən, Güney Azərbaycan İranından gedən bizim soydaşlarımız bu məsələ ilə bağlı deməli, böyük mitinglər, yürüşlər keçirmişdilər. O onların lentlərini gətirib sonra mən Bakıda Azərbaycan televiziyasında göstərdim ki biz təklənməmişik. Yadıma gəlir ki həmin hadisələr Berlində Berlin divarlarının yıxılması ilə eyni vaxta düşmüşdü və hələ yıxılmağa möhlət tapmamış divarların üstündə deməli yıxılmamış divarların üstündə və ümumiyyətlə Berlinin evlərin divarlarında bizim insanlarımız Azəriyə hürriyyət həm Azərbaycan dilində, həm də Alman dilində yazmışdılar. Bugün Azərbaycanı müstəqil görəndə, müstəqilliyimizin möhkəmləndiyini görəndə, Qarabağ savaşının nəticələrini duyanda, ruhları ilə duyanda, orada yatanlar sevinirlər. Onların ruhu bugün, onların ruhuna ən böyük təskinlik məhz qələbədə qazandığımız, daha doğrusu müharibədə qazandığımız qələbə olardı, o qələbə də qazanıldı. Azərbaycan hakimiyyəti o vaxt ordunu Bakıya dəvət eləmişdi. Ordunun bura gəlməsində onların əli vardı. Təxminən ayın 15-i ya 16-sı hansı məsələ ilə isə bağlı rəhmətli Elmira Qafarova Milli Məclisin o vaxt Ali Sədrin sədri məni otağına dəvət eləmişdi. Mən getdim, oturdum, belə o qabaq stolun üstündə bir kağız da var idi. O da telefonla danışanda mən ona baxdım. Gördüm ki, bu Qarbaçovun məktubudur. Qarbaçov məktubu yox. Sərəncamıdır, fərmanıdır ki, ordu Azərbaycanda hakimiyyət dəyişikliyinin qarşısını almaq, sərhədləri təhdid edən qüvvələri yerində oturtmaq və s. və s. və müxtəlif bəhanələrlə hakimiyyət ələ keçirmək istəyən xalq hərəkatına, xalq cəbhəsinə, digər xalq cəbhəsi ilə qanun çərçivəsində onların yerini göstərmək falan. İndi mən o sözləri dəqiq hatırlamıram. Amma ordu Bakı yeridilsin. Qarbaçov mizası var idi, amma tarix qoyulmamışdı. Bəlli idi ki, tarix gözləyirlər. Hazır olan kimi tarixi də yazacaqdılar ayın 19-una. Amma bu 15-16-sından bu məktub artıq Bakıda var idi. Və deməli, Azərbaycan hakimiyyəti bunu bilirdi. Və Azərbaycan hakimiyyəti o hadisənin qarşısını ala bilərdi. Xalqın gözünü qorxutmaq üçün ordu yeridilmişdi bura. Və 23 aylıq bir komendant saatı başlandı. Komendant saatı vaxtı bizim bütün xalq cəbhəsi artıq seçkilərə hazırlıq gedirdi. Seçkilər olacaqdı. O seçkilərdə təbii şəkildə demokratik qüvvələr üstünlüyü qazanacaqdı və bu üstünlük nəticəsində hakimiyyət dinc yolla dəyişdiriləcəkdi. Bu gözlənilən şeylərdir. Bunun qarşısını almaq üçün əslində bütün bunlar törədildi və o 23 ay ərzində komendant saatı biz seçkilərə tərpənə bilmədik. Ondan əvvəl hətta müdafiə üçün müəyyən müdafiə sənayesi yaradılırdı, deyək ki, müqavimət üçün müəyyən silahların hazırlanması nəzərdə tutulurdu. Müəyyən, deyək ki,
hərbi hazırlıq işləri də gedirdi, mənə elə gəlir. Amma bu 23 ay ərzində bizim əlimiz qolumuz bağlandı, fövqəladə vəziyyət, komendant saatı dağıdıldı bizim bütün, məsələn, mən Azərbaycan qəzetini bıraxırdım, gəldim, gördüm, qəzetin redaksiyası da dağıdılıb. Ondan sonra və ən pisi o oldu ki, Dağlıq Qarabağda Azərbaycan hakimiyyəti dayandırıldı, müvəqqəti hakimiyyət yaradıldı orada və ora Moskvadan göndərilən emissarlar rəhbərliyə eləməyə başladı. Nəticəsi bu oldu. Ona görə mən hesab edirəm ki, bütün bunun müsbət, indi emosional şəkildə dediyimiz müsbət tərəflərinə baxmayaraq, mən o itkini, o itkinin qarşısını almağının əslində tərəfdarıydım. Mən istəyirdim ki, itki olmasın və hesab edirdim ki, biz dinc yolla daha çox şey əldə eləyə bilərik. Bu gün də o fikirdəyəm.